Söhbət zamanı Milli Məclisin sədri deyib ki, bugün həm regionumuzda, həm də qlobal səviyyədə baş verən proseslər, mövcud olan çağırışlar qardaş ölkə parlamentlərimizin xarici əlaqələr komitələrinin birgə işinin gücləndirilməsini labüd edir. Bu iclasın keçirilməsi zərurəti də buradan irəli gəlir. Bugün də dünyada olduqca gərgin proseslər baş verir. Ölkələrimiz müxtəlif təzyiqlərlə, ikili standartlarla üzləşir. 30 il işğal altında qalan torpaqlarını öz gücünə azad edən Azərbaycanın bugün hansı təzyiqlərlə, hansı gizli planlarla üzləşdiyi göz önündədir. Görüşdə iştirak edən Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komitəsinin sədri Fuad Oktay qonaqpərvərliyə görə təşəkkür edərək, Türk dövlətləri parlamentlərinin Xarici Əlaqələr Komitələri sədrlərinin birinci iclasının əhəmiyyətindən danışıb. Fuad Oktay Türk dövlətlərinin birlikdə olmasının vacibliyindən danışaraq qeyd edib ki, güc birlikdədir. Söhbət zamanı regionda baş verən proseslərə və Azərbaycan-Ermənistan münasibətlərinə dair də fikir mübadiləsi aparılıb. Bildirilib ki, sabah iclas iştirakçıları Şuşaya və Xankəndiyə də səfər edəcəklər. Röya Qarabağlı, ASTV Xəbər.